Həyat qısadır. Qısa olduğu üçün dəyərsizdir. Yəni dəyməz də bir çox şeylərə görə qanını qaraltmaq, sevinmək, incitmək, incimək. Gəldi nəsihət istədi. Elə çox istəyirəm bu sözü, mənim xoşuma gəlir. Alimdən nəsihət istədi, dedi iki şeylə: incitmə və incimə. Bunu eləyə bilsən çox böyük adamsan. O xırda şeylərə görə küsürsən, inciyirsən. Bunlar hamısı odur ki, sən çox əhəmiyyət versən əhəmiyyətsiz şeylərə. İncimək, küsmək onu göstərir ki, insan kiçikdir, cılızdır. Uman yerdən küsərlər filan, bəzi məqamlar o küsmək də deyil, o məsələn nəyisə təmənna eləmək, o bəzi məqamlarda olar, amma ki incimə və incitmə, bu cür yaşamaq üçün gərək həyatın əbədiliyini görəsən və buradakı həyatın müvəqqətiliyini. Müvəqqəti şeylər üçün adamları incitmək olmaz. Bir dənə belə deyim, bütün dünyanın hamısı bir insanın ürəyinə yox, atılan dırnağına dəyməz.